Belə başa düşürəm ki, Fəxri ilə Nigardan savayı bizim heç bir ortaq mövzumuz qalmayıb. Niyə ki? Danışmaq o qədər mövzu, verməyə o qədər sual var ki. Mən onda niyə susursam? Dalı dağıya çöğürülür. Ondan ehtiyat edirəm. O nə sualdır ki, cavabı dağba salır? Maraqlı gəldi. Ver gəlsin. Sən Cövdəti hansı məqsədlə yanında işə götürmək istəyirdin? Deyəsən, sual çətin oldu. Yox, heç çətin olmadı. Mən maraqlıdır ki, bunu sən hardan bilirsən? Sən bilməyən şeyə qurt düşür, Sərbinəz. Yerində qulağı var, Çinar. Sən ciddi cəhdlə çalışıb azadlığa buraxdırdığın akşindən qorxu. Niyarı Cövdətlə rayona gətirizdirəndə, Cövdət onda gəldi mənə də dəydi. Oturduq, söhbət elədi. Söhbət əsnasında mənə eşitdirdi ki, dolanışığı çətinləşir. Mən də dedim ki, əgər elədirsə, gəl səni yanımda işə götürüm. İşte, bu qədər sadə. Onda Cövdət mənə yalan deyir. Nəyə? O dedi ki, sən təklif eləmsən. Demirsən ki, gəl yanımda qal, iş verim işte. Hələ onda o bir sağ idi. Ölməmişdi. Sən bilə-bilə ki, Cövdət onun keçmiş nişanlısı olub. Odla pambığı niyə bir yerə qoymaq istəyirdin? Bax, bu hələ mənə qaranlıq qalıb. Bilmirəm, mənim Cövdəti işə götürməyimi Yasəmənlə necə bağlayırsan, əlaqəsini tuta bilmirəm. İndi o ölüb, haq dünyasındadır. Amma mən Cövdəti yeni işə götürdüm. Bilirsən niyə? Çünki söz vermişdim. O deyə gəlib, yoldaşını da götürüb gəlib oteldədilər. İndi harası sənin üçün qaranlıq qaldı bilmirəm. Qalanını necə istəyirsən eləcə də yolsun. Mən bunun adını insanlıq qoyuram.